Ən çox gələn suallardan biri də budur ki, hər gün ingiliscə dinləmə eləyiriksə, bəs o zaman danışığı nə vaxt eləyək və nə qədər eləyək? Dostlar, ümumiyyətlə biz ingilis dilini ona görə öyrənirik ki, ən son məqsəd olaraq insan o dildə danışsın. Heç kim dili sadəcə olaraq oxuyun, başa düşün deyə öyrənmir. Bəlkə də var, amma bu çox kiçik faizi təşkil edir. Lakin biz bunu da başa düşməliyik ki, gün ərzində nə qədər dinləyiriksə, o qədər danışmalıyıq deyə bir şey yoxdur. Birincisi, bu bəlkə də fiziki cəhətdən mümkün deyil. Çünki dinləmə, buna həmçinin də oxumaq müəyyən qədər, buna receptive skills deyirlər. Bu biraz passiv öyrənmə tərzidir. Yəni siz dinləyərkən o qədər də enerji sərf etmirsiniz. Maksimum dinləməni qulağınıza atırsınız və konsentrasiyalı, diqqətli olmağa çalışırsınız. Bu qədər. Yəni danışmırsınız, hərəkətlər eləmirsiniz, belə deyək, xüsusi bir bacarıq tələb edən məşğələlər eləmirsiniz. Amma danışmaq bir qədər fərqlidir. Bax, hazırda mən danışıram, mənim enerjim gedir. Danışmaq üçün mən beynimdə fikirləşməliyəm, bu sürətli getməlidir. Yəni mental cəhətdən yoruluram. Ona görə də hətta öz dilinizdə də belə istənilən insan gün ərzində, demək olar ki 90%-dan çox, indi bəzi peşələri istisna eləsək, daha çox dinləyir, nəinki danışır. Yəni bu fərqi bəlkə də faiz nisbəti ilə göstərsək, bu hardasa 70-in 30 olar. Yəni 70% insan daha çox dinləyir, 30% isə danışır. Və bu xarici dil öyrənərkən də keçərli olmalıdır. Məsələn, bu gün mən özüm daha çox danışıram mı, dinləyirəm mi? Hə, bəlkə müəllim kimi mən həmçinin də çox danışıram, amma siz hər biriniz müəllim deyilsiniz axı. Və bir digər məqam ondan ibarətdir ki, xüsusilə dili beginner səviyyəsindən öyrənən insanlar, mümkün deyilsən beginner səviyyəsində 2 saat dinləyirsənsə 2 saat danışırsan. Yox. Konkret olaraq vaxt desəm sizə, deyək ki, sıfırdan başlayan insan, dinləmə metodu ilə işləyən insan, biz bilirik ki, artıq Cambridge şkalası ilə sıfırdan beginner-i tamamlamaq üçün bizə lazım olan vaxt müddəti 90-100 saatdır. Deyək ki, sən hər gün 2 saatlıq bir dinləmə edirsənsə, bunu çox böyük ehtimal ki, bir ay yarıma, 2 aya yaxın bitirəcəksən. Amma gündə 2 saat dinləmə edirsənsə, dostlar, cəmi 30 dəqiqə danışıq et, bəs edər. 30 dəqiqə danışıqla da o dinlədiklərini xülasəsini eləyə bilərsən, müəyyən hissələrini çıxardıb özünə təkrar eləyə bilərsən. Və bu şəkildə bəs eləyər dostlar. Amma nə olacaq? Mən sizə söz verirəm ki, yavaş-yavaş səviyyə artdıqca, deyək ki, məsələn, elementary səviyyəsinə gəldikdə, o zaman daha çox listening eləyəcəksiniz. Çünki artıq vərdişə çevrilir, həyat tərzinə çevrilir, bir digər videolarda danışdıq sizlərlə bu. Onda artıq 2 saat yarım dinləmə edəndə bir 45 dəqiqə danışarsınız. Lazım bir 30 dəqiqədən 1 saata qaldırında. Xeyr, yavaş-yavaş dostlar. 45 dəqiqədə danışarsınız. Gələcəkdə artıq pre intermediate-ə keçəndə gün ərzində 3 saata yaxın dinləmə edirsə, 1 saatda danışa bilərsiniz. Və bu, necə deyirlər, bir nəfəs olmamalıdır, amma bölüşdürməlisiniz gün ərzində. Və ondan da yuxarı artıq intermediate 500-600 saatlıq biz bilirik bizə çalışma tələb eləyir. Intermediate o deməkdir ki, sən rahat şəkildə dildə danışırsan. Artıq intermediate səviyyəsinə gələn insanın artıq normal şəkildə, yəni gün ərzində o ingilisini işləmir, onun həyat tərzidir artıq. Yəni, kitaplar oxuyur, səhər dinləmələr eləyir, yolda, axşam kinolara baxır. 4 saat, 3 saat gün ərzində dinləmə edirsinizsə, intermediate də artıq məsləhətdir ki, bir saatın üstündə danışıq eləyə bilərsiniz. Məsələn, bax, plan bu cür olmalıdır. Yoxsa bu günlər mən 2 saat dinlədim, 2 saat da danışım. Heç bunu mən eləmirəm. Bu mümkün də deyil belə deyil, çox hallarda. Ümid edirəm ki, faydalı oldu sizə mövzu. Hər birinizə uğurlar.